19. aya Bismillahirrahmanirrahim. Av kasayibin veyahut onlar benzedir Allah olarak. Kasayibin bir bulut kimidir ki? Olan misalı bir bulut kimidir ki? Av yahut demeydi. Özde o bulut hardan deyip mines semai göydendi. Fihi o göyde zulümet, o bulutta zulümet, karanlıklar var. Yani şüpheler var, musibetler var. Ve ra'dun, ildırım var. Ve bargun, ve ildırım ışığı var. Bu da neye işareti? O ayeler, o korkutucu ayeler. Gelir, cehennemden korkudur. Yec'aluna, onlar karar verirler, yani o münafıklar. Sabi'ahum, parmaklarını karar verirler onlar. Yec'aluna, vavla nun, vav orada cem alamet. Yec'aluna, indiki zamanda özde var. Sabi'ahum, parmaklarının karar verirler fi adanihim, kulaklarında. Arap demir kulaklarına. Kulaklarında. Azan kulaklar demeydi. Mines sevaik, şimşeğin korkusundan. Mintan dendi ama burada göre manasında işlenir. Şimşeklere göre. Hadaral maut, ölümün korkusuna göre. Hazara fetha olup niye göre? Çünkü mefulun lahdi, sebep zarfliydi. Hazara demedi, hazaru ya hazari. Hazaral maut, hazar yani korku. El maut ölüm, ölümün korkusundan. Vallahu muhitun bil kafirin, Allah ehate edendir kafirleri. Vallahu muhitun bil kafirin, Vallahu mübteda, muhit bil kafirin haberdi. Allah ehate edendir kafirleri, yani muktedirun aleyhim, onlara kudretlidir. Yani isteseydi onların nifakını aşkar eyleyerdi peygambere. Ama bazısını aşkar eylemedi, bazısını aşkar eyledi. Başka ayada var ki, bazı münafıklar aşkar eyledi, bazısını yok. Böyle münafıklar hemşe çok olup. Ve Cümle suresinde olan ki cümleden kaçıp gedirdiler namazdan. 6-7 nefer kalır, bu özü bir tane işare deyip. Ve Bedir, Uhud döyüşünde hemşe kaçırlar yedirdiler. Bu da özü bir işare deyip. Yekadul barku, yakındır, yakadu yani yakındır. Yakındır bark, yani ildirimin ışığı. Yaktafu, kör elesün absarahum, onların gözlerini. Onların gözlerini kör elesün. Kullema, her zaman ki. Kullema yani her zaman ki. Eza'a, ışıklandırdı Allah lahum, onlar için ışık geldi o ildirimde. Meşavfi, giderler orada. O karanlıkta giderler kabağa. Çünkü ışık var ah. Yani münafıklar da bu. Ve izâ azlama aleyhim, ve o zaman ki zulmet eledi Allah olarsın aleyhim, onların üzerine. Ve izâ azlama aleyhim kamu, diyanarlar. Yani daha gitmezler kabağa. Bu da işaret neye? Bu münafıklar o zaman ki öz istediklerini görürler. Mesela cihatta ganimet, giderler kabağa. Hele ki öyle yok, çetinliydi. Kalırlar bir yerde. Ve levşa Allah, ve eğer Allah isteseydi, le zehebe bisem'ihim. La tehkid için gelir, le zehebe. Aparardı biz, zehebe bir yalnız aparardı bisem'ihim. Olan kulaklarını ve absarihim. İşitme kabiliyetini ve görme kabiliyetini. Ve absarihim. Niye? İnna Allahu ala kulli şeyin kadir. Çünkü Allah her şeye kadirdi. Hiçbir şey onu aciz edebilmez. Sonra ümmiyyatı Allah sana işare edip bütün insanlara. Ya eyyühen nas, ey insanlar. Ya eyyühe, ey insanlar. Bu ya ennas demeyi olmaz. Çünkü ya elif namının kabağına gelmez. Mütle gel kabağın ortasında eyyühe ola. Ya eyyühen nas, su'budu, ibadet edin Rabbekum, Rabbinize. Ellezî, o Rabbiniz ki hansı ki halagakum, sizi yarattı. Halaga, fiil, fail. Kum, mefulun bih, yani sizi yarattı. وَالَّذ۪ينَ مِنْ قَبْلِكُمْ وَاوْتَسْلَرِ كِي مِنْ قَبْلِكُمْ Sizden kabağı da onları da yarattı. لَعَلَّكُمْ تَتَّقُونَ Tayin ki çekinesiz. İbadet ediyorsun ki hangi günahlardan çekinesiz. En büyük günahlardan biri gayri masuma itaat edemeden çekinesiz. Çünkü Aleyhisselam'ın vilayeti barisinde bu ayetler ona göre. İbadet edin Allah'a, o Allah ki sizi yaradı ve sizden kabağını yaradı. Tayin ki çekinesiz büyük günahlardan. الَّذ۪ي O Allah ki ca'ale karar verip lekum sizin için el erva yeri
Firaşen. Yani xəlçə qərar verib sizin üçün, yəni firaş qərar verib. Yəni yerdə gəzə bilirsiniz, yəni atlamırsınız, atlana-atlana gəzmirsiniz. Cəalə feil, faili Allahdır, cəalə Allah yəni. Əl arza məhfulun bihdir, firaşın ikinci məhfuldur. Feillərin bəzisi iki dən məhful götürür. Məhful yəni vasitəsiz tamamlıq. Kimi nəyi sualına cavab verir? Qərar verdi sizin üçün yeri nə? Nəyi qərar verir, nə qərar verdi? Firaş, yəni xəlçə qərar verdi. Vassama'a binaen ve hepsinin karar verdi göyü binaen, bina karar verdi, sakıf karar verdi, yani patolog kimi belə deyil. Başının üstünde sizi koruyur güneşin şurasından ve aydan koruyur ve başka tozlar ki var, səmadan gəlir, onlardan su koruyur. Ve enzele minəs-səmai maen ve indirdi Allah göydən suyu, maen, su indirdi Allah göydən. Fe əxrəcə, sonra çıxartdı, əxrəcəni çıxartdı. Suyun səbəbiylə, suyun vasitəsilə, bihi, onun vasitəsilə, yəni suyun vasitəsilə, minəs-səmərat, meyvələrdən. Niyə? Rizqan ləkum, sizin üçün ruzu olsun deyə. Nədən ötürü? Rizqan, bundan ötürü ki, ruzu olsun ləkum sizin üçün. Rizqan burada elə bir ki, məfulun ləhdi, səbəb zərfliydi. Fələ təcəalu, sizdə qərar verməyin. Lilləhi Allah üçün əndədə. Allah üçün əndad qərar verməyin. Yəni Allahın hökmünə şərik qoşmayın heç kəsi. Allah hökm verməlidir peyğəmbər və peyğəmbərin vəsisi. Və entum ta'lamun. Bir halda ki siz onu bilirsiniz ki Allah sizə belə nemətlər verib, onu bilə-bilə eləmir. Və in kuntum fi raybin. Və əgər şəkdə olsanız, və in kuntum əgər olsanız fi raybin şəkdə, şübhədə, mimma o şeydən ki nəzzənnə indirdik biz alə abdina bəndəmizə qulumuza ki Əl-Əsəlamın vilayəti fəətuq bi surətin min mislih. Siz də Muhammed kimi bir şey gətirin. Burada bəzilədik Quran ayıdır bu, yəni Quran ayələrindir. Amma təfsirdə belə yazılıb, yəni min misli Muhammed, Muhammed kimisin gətirin. Görün gətirə bilərsiniz, o cür insaniyyətdə kamil insan. Və Əli kimisin gətirin. Ki Muhammed sallallahu aleyhi ve sellem nə oxuyurdu, nə yazırdı, nə də dərs oxumamış tez-kəsdən, amma hər şeyi bacarırdı. Yaza da bilirdi, poza da bilirdi, oxuya da bilirdi. Və 10 misliyin gətirin, belə bir insan gətirin. Və sizin aranızda 40 il qaldı, heç bir şey öyrənmədi heç kəsdən. Amma sizə bir dənə kəlam gətirdi ki, Quran gətirdi, Quran da onun içində var yanım bu kəlamın içində. Siz onun kimisin gətirə bilmirsiniz, bəlağətdə, bən nizamdə, nəzimdə. Bir hədisi də var Kafi kitabında, İmam Kazım ə.səlamdan. Deyir o zaman ki, Peyğəmbərin əsrində ən çox qalib nə idi, ən böyük iş, sənət. Xütbə, kəlam demək idi, Allah Teala onlara öz möcüzə və əhkamlar göndərdi ki, hamısını onlara hüccətini ispat elədi ki, bəli, bu çox güclü bir kitabdır, bəs tabi olun bu kəlama. Musa ə.səlamın seyirbazların qalib etdi Musa ə.səlamın möcüzəsi ilə, çünki o vaxt seyirbazlıq güclü idi. Peyğəmbərin vaxtında isə xütbə şeir demək və həmçinin İsa ə.səlam vaxtında körlara tip çox gücdən inkişaf eləmişdi. Hz. İsa ə.səlam da ölü dirildirdi və körlara və əbrəs dəri xəstəlindən müalicə eləyirdi. Vad'u, çağırın şuhadaəkum, öz şahidlərinizi, yəni köməkçilərinizi, min dunillah, amma Allahdan başqasını çağırın. Allahı çağırmayın. Bütlərinizi çağırın, rəislərinizi çağırın, qeyri-məsum rəislərinizi çağırın, görün kimdir Muhammed kimi olan, Əl-Əsəlam kimi olan, onun misli kimi ola bilərlərmi onlar və yaxud Quran gətirə bilərlərmi Quran kimi? Qüvvətli bir kitab, heç va gətirə bilməzlər. Gətirin, çağırın köməkçilərinizi. İn kuntum sadiqin, əgər düz danışansınızsa, əgər Peyğəmbər özündən danışırsa, deyirsiniz, Peyğəmbər özündən danışır, siz də beləncə özünüzdən bir kitab gətirin. Və yaxud belə bir insan olun, və yaxud Əl-Əsəlam kimi bir vəsiyyə seçin özünüzə, tapa bilirsiniz əgər. Fə in ləm təfəalu, və əgər edə bilməsiniz, fə in əgər ləm təfəalu etməsəniz, əgər edə bilməsiniz yəni və lən təfəalu və edə bilməyəcəksiniz heç vaxt. Əgər edə bilməsiniz, dağıl olsa, əgər edə bilməsiniz, ləm təfəalu. Ləm inkardır, keçmiş zaman aparır. Və lən təfəalu və edə bilməyəcəksiniz də heç vaxt, lən də gələcəyi inkar eləyir, lən. Ləm keçmiş üçün də lən isə gələcək üçün. Fəttəqun nar, qorxun o oddan ki, çəkin oddan ki, əlləti, hansı ki. Və quduha, onun odun, cəhənnəmin odunları, ən-nasxu insanlardır, vəl-hicarə və daşlardır. Ondan çəkinin.